Azərbaycanda qanunvericiliyə əsasən pensiya üçün kişilərdə yaş həddi 65, qadınlarda 63 yaşdır. Bəzi şəxslər bu yaş həddinin çox olduğunu deyir və təklif edir ki, onu azaltmaq lazımdır. Amma beynəlxalq praktikaya nəzər yetirdikdə, inkişaf etmiş ölkələrdə yaş həddi bizdəkindən çoxdur. Bununla belə diqqəti əmək pensiyası hüququnu qazanmaq məsələsinə yönəltmək lazımdır. Pravda az xəbər verir ki, bu sözləri iqtisadçı Pərviz Heydərov deyib. Onun fikrincə, ölkə iqtisadiyyatı elə inkişaf səviyyəsinə malik olmalıdır ki, çalışanlar əmək pensiyası hüququnu tez əldə etməyə nail ola bilsinlər. Yəni, bu iqtisadiyyatın inkişafına bağlıdır. Hər şeyi dövlətdən gözləmək doğru deyil. Dövlət pensiyanı vətəndaşlara nəyin hesabına verir? Vətəndaşlara vaxtilə bu və ya digər sahədə çalışdıqları və aldıqları əmək haqlarından əldə etdikləri vergi, sosial ayırmaları hesabına yığılan vəsaitin sayəsində verilir. İndi isə dövlət ona çalışır ki, vətəndaşlarımız çalışdıqları sahədə daha çox əmək haqqı alsın, nəticədə ondan da daha yüksək sosial ayırmanı alsınlar. Pensiya hüququ çatanda həmin vətəndaşa həmin pensiyanı ödəmək imkanı olsun. Mən də istəyərdim ki, kişilər üçün 60 yaşında pensiya hüququ tanınsın. Amma dövlət həmin vəsaiti ödəmək gücündə deyil axı. Gərək mən o dərəcədə, yüksək səviyyədə əmək haqqı alım ki, 55-60 yaşına qədər elət fərəcə sosial ayırma, dövlətə vergi ödəyim ki, sosial sığorta pensiya məbləği yaransın. Mən də onun hesabına 55-60 yaşında pensiyaya çıxım. Qadınlara gəlincə ekspert qeyd edib ki, ölüm faktını, statistik rəqəmləri incələmək lazımdır. Qadınların pensiya üçün 63 yaşdan aşağı salmaq olar. Qadınlar zərif cinsin nümayəndəsi olduğuna görə kişilərdən 2 il tez pensiyaya çıxırlar, yaş həddini biraz da aşağı salmaq olar. Sosial pensiya sığorta sistemində mexanizm elə səviyyədə təşkil olunmalıdır ki, yaş həddinin aşağı salınmasından danışmaq mümkün olsun. Vətəndaşların pensiya hüququ əldə etməsi üçün pensiya kapitalı təqribən 34 min manat hesab olunur. Həmin vəsaiti pensiyalarla indeksləşdirəndə vəsait dəyişir. Gələcəkdə pensiya kapitalını qısa müddətə əldə etmək üçün iqtisadiyyat güclü inkişaf etməlidir. Azərbaycana qaçqın və məcburi köçkünlərin Azəristilik Təchizat ASEC-yə külli miqdarda borcu var. Qurumun bir neçə gün öncə açıqladığı rəsmi statistikaya, əsasən, noyabrın 1-nədək qaçqın və məcburi köçkünlərin məskunlaşdıqları, çərciklərdə istifadə edilən istilik və istis xidmətlərinə görə 6 milyon 489 min manat ödənilməmiş borc qeydə alınıb. Təəssüf ki, bəzi yaşayış binalarında və keçmiş məcburi köçkünlər üçün tikilib istifadəyə verilmiş çoxmənzilli yaşayış komplekslərində ödəniş səviyyəsi rəkəçan deyil. Məsələn, sözü gedən rəqəmlər Nəsimi rayonu Topçubaşov küçəsi 23 ünvanında 20,7%, Xətai rayonu Telnov küçəsi 7 ünvanında 19%, Sabunçu rayonu 4094-cü məhəllə bina 6 ünvanında 5,4%, Suraxanı rayonu Hafiz Quliyev küçəsi 22 ünvanında 10,1%, Yasamal rayonu Parlament prospekti 1 ünvanında 11,6%, Yasamal rayonu Zahid Xəlil küçəsi 17 ünvanında 17,8%-dir. Azəristilik Təchizat ASEC-nin sədri vəzifəsini müvəqqəti icra edən İlham Mirzəliyev bildirib. İllərlə yığılıb qalmış borcun aqibəti necə olacaq? Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsindən Modern Azın sorğusuna cavab olaraq bildirilib ki, Azərbaycan Respublikası Prezidentinin 23 yanvar 2017-ci il 1206 nömrəli məcburi köçkünlər və onlara bərabər tutulan şəxslər üçün vahid aylıq müavinətin müəyyən edilməsi haqqında fərmanına əsasən, məcburi köçkünlər və onlara bərabər tutulan şəxslər üçün yemək xərci müavinəti, habelə kommunal və digər xidmətlər üzrə dövlət büdcəsindən ödənişlər əvəzinə 60 manat məbləğində vahid aylıq müavinət müəyyən edilib. Bildirilib ki, bu məbləğ təbii qaz, elektrik enerjisi, istilik, su və məişət tullantıları ilə bağlı xərclərin məcburi köçkünlər tərəfindən ödənilməsi üçün nəzərdə tutulub. Qeyd edək ki, məcburi köçkünlərin mənzil məişət şəraitinin yaxşılaşdırılması üçün istifadəyə verilmiş qəsəbələr və yaşayış komplekslərində onların istifadə etdikləri kommunal xidmətlərə görə vəsait aidiyyəti dövlət qurumları tərəfindən yığılır. Kommunal xidmətlərdən istifadəyə görə vəsaitlərin yığılması Dövlət Komitəsinin səlahiyyətləri xaricindədir. Bəs 6,5 milyon manatlıq istilik borcu bağışlana bilərmi? Milli Məclisin Kəlbəcərdən olan deputatı Aqil Məmmədov hesab edir ki, borcun məbləğinin artmasında hər iki tərəfin, həm köçkünlərin, həm də Azəristilik Təchizatın günahı var. Deputat borcların bağışlanmasını təklif edib. İlk olaraq Azəristilik Təchizat borclarla bağlı vətəndaşlara düzgün sistem təqdim etməlidir. Əgər 5-inin borcu varsa, 5-inin borcu yoxdursa, buna görə hamını günahlandırmaq olmaz. Kütləvi şəkildə vətəndaşları məhkəməyə vermək mümkün deyil. Amma vətəndaşlar da günahkardır.
Onlara kommunal xərcləri ödəmələri üçün adam başı 60 manat müavinət ayrılır. Bu məbləğlə kommunal xərclərini ödəmələri mümkündür. Düşünürəm ki, azad olunmuş bölgələrə köç zamanı bu istiqamətdə dövlət səviyyəsində tədbirlər görüləcək. Məncə, borcların silinməsi istiqamətində addımlar atılmalıdır. 2022-ci ilin yanvar-oktyabr aylarında pensiyaların orta aylıq məbləği ötən ilin müvafiq dövrünə nisbətən 12% artaraq 371 manata çatıb. Bu barədə Xəzər Xəbər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən xəbər verilib. Bildirilib ki, o cümlədən yaşa görə pensiyaların orta aylıq məbləği 11% artaraq 399 manat təşkil edib. 2022-ci ilin 10 ayında pensiyaların ödənişinə yönəldilən vəsaitin həcmi 7% və ya 270 milyon manat artaraq 4 milyard 114 milyon manat olub. Yeni qanun layihəsinə əsasən, gələn il üzrə pensiyaların ödənişi üçün ayrılan vəsaitin bu ilkinə nisbətən 650 milyon manat və ya 12% çox olacağı gözlənilir. Gələn il pensiyaların orta aylıq məbləğinin bu ilkindən 14% çox olmaqla 423 manat. Yaşa görə pensiyaların orta aylıq məbləğinin isə bu ilkindən 14,5% çox olmaqla 456 manat olacağı proqnozlaşdırılır. Beynəlxalq Frankofoniya Təşkilatının Tunisin Cerva şəhərində keçirilən zirvə görüşü çərçivəsində noyabrın 18-də baş tutan nazirlər iclasında Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan təxribat xarakterli və sözü gedən qurumun üzvlərinin güya Azərbaycana qarşı mövqe tutmaları ilə bağlı təhriflərlə dolu bəyanat səsləndirib. Bu barədə Pravda AZA Azərbaycan Xarici İşlər Nazirliyindən bildirilib. Məlumata görə zirvə görüşünə hazırlıq mərhələsində Fransanın birbaşa dəstəyi ilə sammitin yekun sənədləri olan Cerba bəyannaməsinin və Frankofoniya ərazisində böhran vəziyyətlərinə həsr olunmuş qətnamə layihəsinin ilkin mətnlərinə Azərbaycan əleyhinə birtərəfli, qərəzli və təhriflərlə dolu təhrikçi ifadələr daxil edilərək üzv dövlətlərin müzakirəsinə təqdim olunub. Lakin sənəd layihələrinin müzakirəsi mərhələsində bir neçə üzv dövlətin müdaxiləsi nəticəsində ölkəmizə qarşı sözü gedən ifadələr mətnlərdən çıxarılaraq, layihələrdə Azərbaycanı birbaşa hədəf alan hər hansı ifadənin daxil edilməsinə imkan verilməyib. Bununla belə sənədin yekun layihəsində hələ də təşkilatın mandatına aid olmayan və Ermənistanın siyasi təbliğat vasitələrinə təhrik imkanı verən müəyyən elementlər qalmaqdadır. Sənədlərin razılaşdırılması prosesi çərçivəsində Azərbaycan əleyhinə birtərəfli, qərəzli və təriflərlə dolu müddəaları etiraz edən ölkələrə qarşı Fransa tərəfindən əlavə siyasi təzyiqlər və diplomatik praktikadan kənar çəkindirmə addımları atılıb. Bu təzyiqlərə baxmayaraq, 18 noyabr 2022-ci il tarixində keçirilmiş Beynəlxalq Frankofoniya Təşkilatına üzv dövlətlərin nazirlər iclası zamanı bəzi üzv dövlətlər bir daha söz götürərək qətnamə layihəsinin müvafiq bəndlərinə etiraz etdiklərini və sənədin qəbuluna razı olmadıqlarını bəyan edib. Bununla belə etirazlara məhəl qoyulmadan qərar qəbul etmə prosedurları pozularaq və üzv dövlətlərin mövqeləri nəzərə alınmadan sənəd layihəsinin zirvə görüşünə təqdim edilməsi üçün təsdiqləndiyi bildirilib. Bu məqamda qərara etiraz edən nümayəndələr konfrans salını tərk edib. Qeyd edək ki, beynəlxalq çoxtərəfli platformalarda presidenti olmayan bu kimi addımların atılması və prosedur qaydalarının kobud şəkildə pozulması bir daha Beynəlxalq Frankofoniya Təşkilatının Fransanın digər dövlətlərə təzyiq etmək üçün siyasi aləti olduğunu nümayiş etdirib və bu şübhəsiz ki, bir mədəniyyət profilli qurum olaraq onun nüfuzuna ciddi xələl gətirəcəkdir. Azərbaycanın üzv və müşahidəçi olmadığı, əsas məqsədi fransız dili və mədəniyyətinin dünya miqyasında təbliği olan və Fransanın təsiri altında idarə olunan bir qurumun öz mandatına aid olmayan məsələlərin müzakirəsi və siyasi qərəzli məqsədlər üçün sui-istifadə edilməsi tamamilə qəbul edilməzdi. Fransanın bu cür pozucu fəaliyyəti nəticəsində Frankofoniya üzv dövlətlərinin zirvə görüşündə qəbul ediləcək sənədləri siyasi cəhətdən qərəzli və əhəmiyyətsiz hesab edirik. Azərbaycan tərəfi sözü gedən zirvə görüşünün sənədlərinin müzakirəsi prosesində beynəlxalq hüququn norma və prinsiplərinə əsaslanan mövqe nümayiş etdirmiş bütün dövlətlərə öz təşəkkürünü bildirir.